xeyir olsun, əsləməşaçlarımız bir həftə keçdi zəhmət. Keç ulduzlar, efirdədir. Bu dəfə biz Şamaxıya gəlmişik. Səni necə anmayım, atəşirə yanmayım. Səni necə anmayım, atəşirə yanmayım. Başına dolanmayım, naləli bunlarına, qız qalası dağına. Başına dolanmayım, naləli bunlarına, qız qalası dağına. Mehri salmışam axı, heyran olmuşam axı, qüvvət almışam axı, Şamaxıya Şamaxı. Mehri salmışam axı, heyran olmuşam axı, qüvvət almışam axı, Şamaxıya Şamaxı. Necə sevməyim səni, xaqanilər vətəni. Necə sevməyim səni, xaqanilər vətəni. Qadı daşı kəməni, şeir dolu xəzinə, sən ətinə sözünə. Qadı daşı kəməni, şeir dolu xəzinə, sən ətinə sözünə. Mehri salmışam axı, heyran olmuşam axı, qüvvət almışam axı. Şamaxıya Şamaxı, mehri salmışam axı, heyran olmuşam axı, qüvvət almışam axı, Şamaxıya Şamaxı. Qonaqlarımıza görüşü Heydər parkında vermişəm, amma nəsə görmürəm onları burada. Maşallah olsun, çox gözəl də parkdır, gedim axtarım. Səsləri gəlir nəsə amma. Nə gözəldir bu çağın, nə istidir. Gönlüm aşılmayıq, bu gün nədəndir. Bəxti ya, bəxti, Əli Kiram. Dostlarından bərk yapın dünyanın həvəsi gəlib gedəndir. Dünyanın həvəsi. Eşitmirəm alqışları. Vallah gələcəklər ağa bala. Hoş gördük siz əzizlərim. Hoş gördük, hoş gördük. Gördünüz ki, mənim bugünkü qonaqlarım hər həftə olduğu gibi çox maraqlı, çox gözəl qonaqlarım var və həddindən artıq da çox pozitiv qonaqlardır. Odur ki, bugün üzünüzdən gülüş əksik olmayacaq. Çox maraqlı olacaq. Xahiş edirəm. Kanalı dəyişməyin, yaxın gəl. Kanalı dəyişməyin, baxın. Burada işləməkdən hörmətli tamaşaçılar, əllərimin qabarına bir baxın. Evdə nənəm bilirsən. Axı, işte, 2 il ondan qabaq olmasın verir. Nənəm mənə bilirsən nədir? Deyir elə kətdə işləyirdin də, şəhərə getdin, sən ilə orada da işlədirlər. Nənənizə burada salamlarımı göndərim, qarşısına başarım. Nənə, sizin bacarmadığınızı biz bacardıq. Siz onu işlədə bilmədiniz, biz onu işlətdik. Beləliklə, düzdür, qonaqlarımızın təqdimata ehtiyacı yoxdur, amma yenə də təqdim edeyim. Respublikamızın əməkdar artisti, Azərbaycan Dövlət Musiqili Teatrının aparıcı aktrisalarından biri, hamımızın çox sevdiyi Nahidə xanım Orucova. Necəsiz? Sağ ol, canım. Çox vaxt tamaşalarda mənim mamıçkamı oynayan. Mənim balam. Anam oynayan, necəsin? Aycan, sağ ol Ceyranım, yaxşıyam. Çox gözəl göstərdiniz. Sən bilsən ki, hər dəfə rayon adı gələndə, mən... Nə bilim, ürəyim açılırdı. Mən deyirəm, ay Allah, nə yaxşı gəni də rayona getdik. Əli Kiram Bayramov. Ray restoran salisti Mehdi Kazımov. Bu da çanəm. Sizlərə can sağlığı arzulayırıq, hörmətli tamaşaçılar. Çox maraqlı olacaq. Bugün əlimizdən nə gəl onu eləyəcək. Çünki Ülviya buradadırsa, orada iş də var, güc də var. Allah sizi bol eləsin. Allah sizə can sağlığı versin. Gəl, qardaş. İşləmək mənim idi, məlum. Dəqiq. Oxumaq sizdir, işləmək mənim. Biz çıxarıq aradan, qoyuq. Hara gedirsiniz? Hara gedirsiniz? Və gənc olmanı baxın, çox seyidatlı müğəni Elmar Qədimov. Xoş gördük. Xoş günün olsun. Elmar, bugün biz sizin qonağınızıq da, düzdür?
Xoş gəlmisiniz. İnşallah yaxşı olacaq hər şey. Gedirik işləməyə. Yaxşı işimiz var onun. Yaxşı işimiz var kəndimizdə qəşəng. Qonağı qarşılamaq üçün. Qonağı qarşılamaq üçün birinci süpürə açmaq lazımdır Elmar. İş yox. Hey, əzizim, o başqa verişdədir. Bizim verişdə isə belədir. İşləmək. İşləməyən dişləməz. Hazırda biz Şamaxının Dəmirçi kəndindəyik. Çox qeyri-adi bir yerə gətirmişəm sizi və bu haqda daha ətraflı bizim köhnə dostumuz, bizim canımız, ciyərimiz Rafael Tağızadı danışacaq. Rafael müəllim, necəsiz? Çox sağ olun, təşəkkür edirəm. Əvvəli qədim Şamaxıya xoş gəlmişsiniz. Təşrif gətirdiyinizə görə hər bir üzə təşəkkürlər edirik, var olasız deyirik. Rafael müəllim, biz eşitdik ki, yəni Şamaxıdır. Biz ki, bölgələrimiz günü-gündən, yəni inkişaf və bölgələrimizdə Azərbaycanımız günü-gündən gözəlləşir və mən eşitdiyimə görə Dəmirçi kəndində bu cür gözəl bir kompleks yaranıb və bu kompleks düz Lahıça qədər gedəcək. Düz eşitmişəm? Bəli, bəli. İstəyirəm bu haqda daha ətraflı danışasınız bizə. Azərbaycanın qədim mədəniyyət mərkəzi, Azərbaycanın ədəbiyyat paytaxtı, görkəmli şəxsiyyətləri, tarix və mədəniyyət abidələrinə, mətbəx mədəniyyətinə məşhur olan Şamaxının tarixinə 2 oktyabr 2017-ci il tarixi qızıl hərflərlə yazıldı Ülviyə xanım. Çünki həmin günü Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, Azərbaycanın birinci vitse prezidenti Mehriban xanım Əliyeva Şamaxıya tarixi səfər etdilər. Və təbii ki, bu səfər çərçivəsində bir sıra avtomobil yollarının yenidən qurulmuş, yenidən tikilmiş avtomobil yollarının açılışı oldu, bir sıra obyektlərin açılışı oldu. Safari parkına, dünyada analog olmayan Safari parkında oldular. Ondan sonra möhtəşəm Dəmirçi kəndində görülmüşlərlə tanış oldular. Yeni bir turizm obyekti yaradılıb Dəmirçi kəndində. Dəmirçi kəndi yenidən bərpa olunub, qədim Dəmirçi kəndi. Təbii ki, bütün bunlar hamısı cənab prezidentin diqqət və qayğısı sayəsində başa gəlmiş nəticələrdir. ...55-ci ilə aid məscid hal-hazırda bərpa olunub. Bəli, bəli. Burada insanlar, tarixi bir abidədir. İnsanlar həm burada gəlib ziyarət edirlər, həm də ki, dini namazlarını qırırlar. Rəfər mən, mən doğrudan da sözlər mənasında bu küçə elə Laxıçın küçəsini xatırlatdı. Bəli, bəli. Nələr var? Yəni, gələn turistlər bura gələndə... ...burada isti-isti təndir... görəcəklər. Kənd məhsullarını görəcəklər. Öz həyətlərində yetişdirilmiş. İndi ya bayaq dedi nə yemək olar aparmaq olmaz. Biz baxırıq. Ay xoş gördün. Sabahınız xeyir olsun. Bəh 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 bəh. Yorulmayasınız. Kömək lazımdır. Hə, nə lazımdır? Gəlin çörək yapaq. Necə xoş gördün. Hala neçə vaxt işləyirsiniz burada? Bir ay olar belə. Bəli. Maaş aparsın gündəlik. Maaşla deyil. Satıqlı çörək. Yəni gəl, özü çörək çox bərəkətli bir nemətdir. Allaha qurban olun. Yəni mayası ucuz. Çörəyi zist olsun. Suyunu sərin, bax budur. Bəli. Hala, çörəyi neçə verirsiniz? 1 qəpik. 1 manat 50 qəpik. 1 manat 50 qəpik. 50 qəpiyə. Bərəkətli olsun. Yəni mayası çox ucuz. Gəlin mən sizə kömək edim.
Əli Kərəm, girdin xəmirin içində ki, çıx oradan. Dön, dənə sən heç qoymuşsan mən ki, ya. Kərindən mi alıma qoysan yeməyə? Bu deyil, almanı da yiyənməmişəm. Bu da bu deyil, cibimdə. Amma alma ilə çörəyi datdı olur, ha. Gəlişdə dədə bala gəlin, bunu da uşağa aparıram. Atı ürək, dağ çək, ged, apar, gəl. Burada etnografiya muzeyi də var. İnşallah xanımlar. Deyirsiniz ki, bax, Allah razı olsun. Bayaqda hamı deyir ki, dəmirçi çörəyi, dəmirçi çörəyi. Dəmirçi çörəyi digər dəndir çörəklərindən nə ilə fərqlənir? Dəmirçi çörəyinin əsl fərqi odur ki, bax, başqa bir yerlərdə uzun sov yapılır. Bizdə girdə, özdə yaxşı acıtmayla. Ondan sonra bax, şorsu deyil, pendir suyu ayrılmış suyuyla. Biz onu əlavə eləyirik, təndirə səpirik, onu ilə yapırıq. Üstünə də Allahın köməkliyinə, Allah verdiyi nemətlərdən. Neçə gün buna qatılır, çörənin üzünə səpilir. Özdə hamısı mədəyə xeyir. Ağ çörəyi, otu, qara çörəyi otu. Çörəyi otu, bir də ki, tumtuma deyilir, lahac yerində bitir. Nədə o, baxma, olar o tumtumaya. Olar, hansıdır? Yumurlar, yeşək. Aa, baba, bunlar var, ha. Deyəndə biraz çox götürün. Əlavə bir gözəl dad yerində. Bax, bu ağlar tumtumadır. Bu yalnız lahacda bitir. Lahaca bitir, bəli. Aa, bu çörəyin dadına baxmaq lazım. Rəfiqə xanım, bayaqdan danışırsınız, çox şirin bir ləhcəniz var. Belə baxıram ki, dəmirçi sakinlərin özünə məxsus bir ləhcələ var. Bəli, bizim dilimiz tat dili deyilir. Ha, tat dilində danışırsınız. Bəli, tat xalqı. Xalq sayılır. Yəni, biz ki, Azərbaycanda maşallah az sayılı xalqlar çoxdur. Ümumiyyətlə, çox qonaqpərvəri tatlıdır, xala. Hə, can. Adınız nədir, gözəl? Adım Adilə. Adilə xala, görüb mən aşağıdan gəlib ki, necə dedin? Dedim, səni deyək. Yox, nədir, yox, elə demədim. Bunu tut, bunu tut, necə dedin? Bunu necə dedin? Necə dedin? Dedim, sən buralara gəlib çıxmışsan, səni deyəcəm. Dünən səni televiziyada görmüşəm. Adilə xala, sən belə elədin, gəlib deyək. Səni deyəcəm. Səni deyəcəm, səni dünən televiziyada görmüşəm, bu cümrə gəlib çıxmışsan. Yeddi dağaşmışam, yeddi çanda. Çox elərdə dolaşmışam. Mən gəlib bura çıxmışam. Çox şəhirli, çox şəhirli. Allah şəhirli. Razı olsun. Elə eləyirəm, bax, növbə qəşəm anıları oxuyur, əkiləm qarda. Əli Kram, xayiş edirəm, özdə ki, Ədilə xanım elə belə xanım deyir, ha. Məclislər yaraşıqdır. Ay, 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 ışığında, dünya sənin yaraşığında. And içirəm sənə, əzizim, həmşə varam sənin yanında. Ay, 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 ışığında, dünya sənin yaraşığında. And içirəm sənə, əzizim, həmşə varam sənin yanında. And içirəm sənə, əzizim, həmşə varam sənin yanında. Allah qorusun sizləri, Allah qorusun səsinizi. Biz qış aylarında Axıcıva gedəmişdik Lahıca və o həmin sındırımlı qayaların yolu ilə keçəndə dar bir yolda, özünüz bilirsiniz, çox təhlükəli yoldur. Təsən ki, oradan qaya qırıldı və bizim maşımızı ön şəssini sındırdı. Ancaqdan çox
yadınıza da, ya biz orada o, şahsen ben özüm o kadar korku geçirdim. Yani düzdü o kadr arkasında kaldı ama çok korku ve tehlikeli yoluydu. Ben çok sevinirim ve buradan cənab prezidentimize dərin təşəkkürümü bildirirəm ki, bu cür təhlükəsiz gözəl bir yol açıldı. Həm 20 kilometr qabağa düşdü insana kəssədir. Həm də doğru da rahatdır. Çünki gözəl bir yerdir. İnsana gəzmək istəyir. Şəxsən mən qorxuma ikinci və ora getmək istəməzdim. Ola bilər burada tapıntı tapıblar. Gözəl bir yer məkanı söküblər hələlik. 1700 yaşı var buranın. Tapıblar oradan. Daş salnamələrindən bilirlər ki, orada buranın tarixi nədəndir. 4-cü, 5-ci əsrə aid. İndi Allah qoysa siz Lahıca gedən də buradan görəcəksiniz o arxeologların qazıntılarını hamısı. Siz oradan keçirsiniz. Mən sizə tanışlaşdım Ahur xanım. Tanış eləmək istəyirəm. Mahur xanıma biz elə bu kompleksə girəcəyində elə tanış olduq, özü yaxınlaşdı. Məncə bu xanıma döş nişanı düşür. Nəyə görə? Nahidə xanım, uzun illərin tibbi işçisidir. Deyir, indi yaxşı oldu. Deyir, qabaqlar deyir, xəstəxana yox idi. Biz evlərə gəldik, uşaqlar evdə dünyaya gəldi. Çox çətin olurdu, təhlükəli olurdu. Çox həyatlar xilas edir bu insan. Düzdür? At ilə başqa kəndlərə gedirdilər. At ilə. Ekskavatoruna, sepli traktoruna, Zarat Xeybəri kəndinə xəstə üstünə getmişəm. At, atdan yıxılmışam, quyruğundan yapışmışam. Su da necə olur? Elə çaydı ki, ora. Da heç keçməlidir. İndi düşsəydim, su aparacaqdı məni. Ancaq atın quyruğundan. Yaxşı ki, at da təpik vurmadı. Mən olsam 100% at məni vurardı. 100% inək məni vurardı. Bu çəkini saldırana Allah can sağlığı versin. Burada o qədər hadisələr olub ki, o qədər bizim bostanları su aparıb ki, bax, buranın özü çay yeri olub. Allah prezidentimin canını sağ eləsin ki, buranı belə gözəl yaradı. Mən belə başa düşdüm ki, tamaşaçılar, nəyə görə dəmirçi kəndi adını qoyublar bura? Yəqin ki, böyük ehtimal ki, burada hamı dəmirçilər olub. Düzdür, Rafay məlim. Hamı dəmirçi olduğu üçün bu kəndin adı Dəmirçə kəndi. Eşdiyimizə görə çox məşhur Zunabalaban ustası var. Yəni o aləti düzəldən bir usta var. İstifadə usta. Hal-hazırda onun emalatxanasındayıq. Gedək oyuna daha yaxından tanış olaq. Çox gözəl. Salam ay usta, necəsiz? Sağ olun. Yorulmayasınız. Əl işlərinizə baxma olam. Qardaş durdu onu bir. Deməli, bunu siz özünüz hazırlayırsınız. Amma ifa elə bilirsiniz özünüz. Sizə... Mən bilmirəm, amma düzəltməyim bilirəm. Nəzərdən bilirsiniz ki, düz eləmişsiniz? Düz eləmişəm, bu usta Şirzad məsələ gəlir yanına. Deyir ki, bu ölçülərdə düzəldir. Bəli, bu notları düz gəlmək üçün. Fa, sol, si, do. Bir oktava, deməli, zurnada, bax bunu mən bilmirdim, zurnada ilk dəfə ki, belə yaxından gördüm. Do, re, mi, fa, sol, si, do. Bir oktavalıq deməli, burada dəliklər var. Əsas bunun indi qamışı yoxdur. Əsas məsələ qamışı olsa artıq alət hazırdır. Qamışı var, məndə amma mən ifa eləyə bilmirəm. Təbii də onu hamı bacara bilməz. Bunun qamışı var. Qamışı mən düzəltmirəm, özləri düzəldir. Özləri düzəldir. Mən bu işdən düzəldirəm, qalan olur. Mənə çox maraqlıdır. Əsas bax zurnadı balabandır. Ən yaxşı hansı ağacdan düzəldir? Əriyağac. İkisini əri ağacından düzəldirsiniz. Bəli. Neçə müddətə hazır olur bir zurna? Zurna məsələn 4-5 saata hazır olur. 4-5 saata hazır olur. Bəs balaban 1-2 saata. Balaban 1-2 saata. Amma ağacın özünün hazırlaması, yəni qalır, qurudulur o, yoxsa o quruyur, o 5-6 il qalır, quruyur, ondan sonra. Hə, bir ağacı ərik ağacı. Deməli ərik ağacını 5-6 il qurudursan, hansı şəraiti qurutmaq lazımdır? Gün altı yoxsa? Yox. Belə kölgə şəraitdə də məsələn belə otaqda qalıb qurusun. 6 il. Hə. Bir sözlə, bir alətin dünyaya gəlməsi üçün, ərsəyə gəlməsi üçün düz 6 il səbr eləməlisən. Bəli. Bəs klarnetini nemislər 30 illə deyir hazırlayır.
əsrlərdən 30 il hazır olur. Bəs hardan ağzınıza gəldi ki, bir də belə mən musiqi aləti hazırlayım? Elə bu musikantlar gəlib gedəndə yanma Şirzad gəl. Dedim ki, ver mən baxım görüm bunu düzəldə bilərəm. Dedilər problem deyil. Mən də bir ölçü verdilər, bax ona baxıb düzəltdim. İndi bir dənə sual verəcəm. Ən çətin, ağır sual olacaq. Zurna neçə hazırlayırsınız? O baxır da kimi üçün neçə? Şirzad bəy üçün. Şirzad bəy üçün havayı da hazırlayıram. Bir o sənətkardır. Bəli. Tutalım ki, Ali Kiram bəy zurna ifaçısıdır. Bəli. Onun üçün neçə hazırlayırdınız? Baxır da indi o. 50-yə var, 100-ə var, baxır da kimi. Nə fərqi olur? Yox, ebanitdən bahadır. Ebanitdən də düzəlir də bu. Qara material var. O özü nələ bir zurnalığın 50 manat alırsan. 50 manatda düzəlir. Hər yağacdan elə 50 manata düzəlir. Bir sözlə, zurna, deməli, o nə idi bunun adı? Ebanit. Ebanitdən olan 100 manat. Təbii ağacdan 50 manat. Əslində təbii ağacdan daha da baha olmalı idi, çünki təbiidir axı. Öyrətmirəm amma yenə öz işinizdə özünüz bilərsiniz. Yaxşı. Baha eləyər uyğun olsun. Baha eləyərsiniz. Balaban isə? Balaban baxır da 50-yə var, 40-a var, 30-a var. Baxır hansı. Fərqi nədədir onun? Fərqi heç nədə. İndi alıcının zadına baxır da gücünə. Hə. Gəlib çatdıq Şamaxının Qız Meydan kəndinə. Birazdan biləcəyik ki, bu kəndin adı nədir, anlamı nədir, hamısı birazdan olacaq. Bizim ənənəvi sual-cavab rubrikamızda bu sualı mütləq verəcəm. Görüm, kənd sakinləri öz yaşadıqları kəndin adı mənası bilir, yoxsa yox? Mənası, oradan çox qəribə adı var, Qız Meydan. Onun cavabını siz veriş gedəndə biləcəksiniz. Bugün bu evin qonağı olacaq, odur ki... Heç onlardan soruşmamış, mən deyə bilərəm bura. Deyilmə, lazımdır. Meydan doluydu qızlarla, nə? Heç məni qoymadım bu gün danışmağa. Sən bilərsən, adın mənası sən bilərsən, Əlikram. Baş üstə. Qavaya gəlmişsiniz. Haydi, nə yiyirsən? Mən bayadan deyirəm ki, bu görəsən nə otudur. Deyir, Əli Kiram deyir ki, aş otudur. Bunu aşı pişirirlər. Əli Kiram hər dediyim, sən əmanət səni, Nahidə, əmanət səni. Dadlıdır, amma. Ay, qız, qoyub bu yana, görmürsən, aş otu olur. Bu yeməli olsa, Əli Kiram çoxdan yığıb bunu qoymuşdu maşına. Sən Allah, Əli Kiram, sən elə işlərində var, demək mənə Allah. Mənim canım ev sahibin çağır, tovqa pişirməyə bir nömrəldir. Özlə, Ölbiyə, Ölbiyə mənim zəhmətimi tez itirirsən, mən gənclərə çox da... Mən deyirdim, apam, aşı pişirim. Qulaq azır, bir zəhmətimi çox itirirsən, mən gənclərə həmişə dəstək olmuşam. O cümlədən keçən verilişdə yadındadır, gənc müğənniyə köməkdir. Bu dəfə də Elmar gənc müğənniyə, həmişə onları qarşımda işlətmişəm, dəstək olmuşam onlara, kömək olmuşam. Əli Kiram, canım bir bəla, o bilmirsən, bilirsən də kələmi necə yıxmaq lazımdır. Bəli, biz Nahidə xanımla kələm yığanda, onda Elmar qəddandan qənd oğurlayırdı. Bəli. Odur ki? Onu görsən. Oğlum, get, öyrən. Mən də gedib nənəmizlə tanış olum yaxından. Buyur. Sənin adına yaz çiçəyi, yenə-yenə yar sənə gəldi. Bir baxışa, bir gülüşə, bir öpüşə göstərdə. Yenə-yenə yar sənə gəldi. Sənin adına yaz çiçəyim canım mənim. Yenə-yenə yar sənə gəldi. Bir baxışa, bir gülüşə, bir öpüşə göstərdə. Yenə-yenə yar sənə gəldi. Canım benim.
Ağca nənə, zəhmətkeş ulduzlar artıq işə başladılar. Mən də deyirəm nəvə, nənə, bir-biraz dərdləşək bir-birimizlə. De görüm kimsən, nəçisən, kimlərdənsən, neçə yaşınız var? Mənim 90 yaşım var. Maşallah olsun, maşallah olsun. 30'da nəvəm var. Maşallah, neçə evladınız var? 11. 11 evladınız var. 3 qız deyil, 8 oğlan. 3 qız, 8 oğlan. Ay maşallah. Çox sağ ol, çox sağ ol. Allah saxlasın. Nəçi olmusan ay nənə? Hə? Nəçi olmusan? Harda işləmisən? Mən 35 il sağcı işləmişəm kolxozda. Sağcıdır mənim nənəm kolxozda. Hə. Bəs ordenlə. Aha. Qabağcıl olmuşam. Maşallah. 5 ildə deputat seçilmişəm kənd sovetinə. Maşallah, ay deputat nənə, gəl. Çox. Nənəsi, bəs rəhmətli babamız nəçə olub? Hələ yanımda işləyib. Fermada? Fermədə işləyib, indi 18 ildir vəfat olub. Allah rəhmət eləsin. Fermada nə işləyib, ay nənə? Çoban. Çoban olub, siz də sağcı. Onda elə bir-birinizi orada görüb sevmişsiniz, hə? Hə, sevmişik ikimizi də. İkimizi də sevmişik. Qurban olsun nənə. Allah sizi böyüdən sevəsin. Var olasın nənə. Bax bu gün sizin bir günü əziyyətinizi çəkəcək. Çox sağ olun. İnşallah ki ürəyiniz ola bizim zəhmətimiz. Çox sağ olun. Hələlik isə gəlin gedək. Nə qədər ki zəhmətkeş ulduzdan başı qarşı bir şey, onlar çox gözdən qoya bilmirəm nənə. Gözdən qoyan kimi tənbəlləşirlər. Gedək isə dəyərli sponsorlarımıza hədiyyələrini təqdim edirik. Ağca nənə, mən sizə bizim dəyərli sponsorlarımızın hədiyyələrini gətirmişəm. Final çayları hər zövqə və damaq dadına uyğun çaylardır. Elə bir artıq Azərbaycan dənəsi qalmayıb ki, orada final çayını istifadə eləməsin. Final çayları hər mövsümün əvəz olunmaz bir ləzzətidir. Şəxsən mən ətirli çay sevirəm. Finalında elə ləzzətdir, 100% Seylon çayı olan ətirli çaylar var ki, iç tadından doyma. Nuşurcanın sən də dad. Bundan əlavə mən sizə bizim tarlanın soyulmuş, doğramış və dilimlənmiş pomidorlarını gətirmişəm. Artıq əziyyət çəkib, yayın istisində bazara gedib, baha-baha pomidoru alıb, bişirməyə ehtiyacı yoxdur. Əsil ev üsulu hazırlanmış, soyulmuş, doğranmış və dilimlənmiş bizim tarlanın pomidorları. Yay ləzzəti, yay təravəti, yay qiymətinə. Bilirsiniz ki, qışda pomidor daha baha olur, yayda biraz ucuz olur ondan. Nisbətən yay qiymətini, yay ləzzətini, yay təravətini bizim tarla ilə dadın çox ləzzətlidir. İstər xörəklərdə, qızartmalarda, səsələ, yumurta ilə çırtma eləyib də yeyirsən, çox ləzzətli olur. Bəzən evdə hazırlayırsan, atır banka, düzdür? Qıcqırır atır. Amma bunun heç bir təhlükəsi yoxdur. Çünki tam siril şəkildə hazırlanır bizim tarla məhsulları. Nəinki pomidorların, bütün bizim tarlanın məhsullarından rahatlıqla evdə istifadə edə bilərsiniz. Şəxsən biz də evdə bizim tarlanın məhsullarını istifadə edirik. Ona görə sponsor deyənə demirəm, bu həqiqətdir. Bundan əlavə mən sizə sarıd xörək duzları gətirmişəm. Hansı ki, həm xörəklərinizə çox ləzzət qatır, dad qatır, üstləri də sağlamınızı qoruyur. Elə duzlar var ki, nənəm, onu xörəyə qatırsan, hələ mənimə xörəyə dada gəlmir, şit olur xörək. Üstləri də biraz artıq qatan kimi acılıq verir o duzlar. Amma salut xörək duzları elə deyil. Elə bir xörək qaşığı, bir qazan xörəyi dada gətirir, heç bir acılığı yoxdur. Üstəli də ki, yoddaşdırılıb, o da deməkdir ki, sizin sağlamınızı qoruyur. Nuşurcanın dadın. Bizim növbəti sponsorumuz Çiko günəbaxan tumları və çərəzləridir. Bugün mən sizə Çikonun ağ tumu və qara tumunu gətirmişəm. Bol çeşidi var Çikonun. O da ki, biz gedəndən sonra nəvələr, nəticələr yığarsınız başınıza. İnşallah və bu Çikodan da nənə payı verərsiz olaraq. Fürsətdən istifadə edib bizim verişdə bizə dəstək olan bütün sponsorlarımıza ayrı-ayrılıqda dərin təşəkkürümü bildirəm. Çox sağ olun, var olun.
burasını. Bırak onu aşağı. Bırak onu aşağı. Utanmırsınız. Gör sen. Nahide hiç seni gör. Bak gör bir de. Bak bak bak. Buraya gel. Buraya gel. Ali Kiram. Ali Kiram. Ali Kerim gel buraya. Bir sen de Ali Kiram nasıl adı nedir? Ne? Ali Kerim. Ali Kerim he? Ali Kerem. Ali Kerem. Pasport deli yazıp bir de hayatı Ali Kiram. Nahide. Buraya gel. Buraya gel, buraya gel. Bak baba da oldu. Baba da oldu. Hele sen ciblevi yoklayacağım. Görüm yumurta okurama mısınız? Yok. Dakik. Fıran bakın. Seni yanasan toyu kaparan. Odlanasan toyu kaparan. Sen şalvarın mənə qısa gəlir ha. Bəkdən çox içini doldurmuşsan görə qalxıb yuxarı. Fırra fırra fırra. Gəl bura, bura gəl. Bura gəl. Bura gəl. Hara qaçırsın? Hara qaçırsın? Yox, soğan yeməmişsin. Şimdi bura gəl. Utan. Gül. Bura niyə attın yumurtalar ki? Bura niyə attın? Sən bir de sən yumurtanı bura attın. Mən tapmayacaqdım yumurta. Geç, geç. Sen bir de sen yumurtanı bura attın. Mən... Utan, ayıp olsun sana. Geç, geç. Ayıp olsun sana. Asif, bura gel. Sana yüzüme tapışım ki, mən nene ilə söhbət eləyəndə sənin gözün qulağın bu toğlar dəmirin zəhmətkeş ulduzlarda olsun. Mən baxmıram görmürüm. Sən hara baxırsan, hə? Utanmırsan? Qaldır başını. Qaldır başını sənə danışanda. Gel bura. Görürüz səs danışırsın. Şu qabağıma. Yer, yer. Bunlara baxayım. Bunlar... Ay bala, ay uşaqlar, hara gedirsiniz? Qayıdın bir yana. Ali Kiram, Nahidə, sizi gözdən qoymaq olmur. Ay Ali Kiram. Yox. Elmar, gel bura. Nahidə, Ali Kiram, dayanın burada. Dayanın burada. Heç utanırsınız, heç qızarırsınız. Camaatın... Onun ürəyi xəstədir, onu qorxutmaq olmaz. At onu yerə, yenə həmənkidir. Bırax onu yerə. Nahidə, kələmi yığdın, çuğunduru yığdın. Borşu da toğuq bulyonu getmir. Toğuq suyu getmir. Bırak onu aşağı. Özüm üçün su pişirərim. Gel edin mən. Ay bala. Allah sənə bərəkət. İki dənə dən vermişsiniz toğuğa. Ona yumurta yığır. Bu nədir gizlədi? Bu Elmarın uğradığı yumurtalardır. Elmar elə işlərində var. Bizim başımız qarışıb toyuqdur, deyəsən yumurta uğurursan. Gəlin belə eləyək, Elmar. Zəhmət olmasa, buyur, get bir gözəl musiqi ifa elə, bəlkə günahı yoyasan. Çünki nənə bu verişə baxanda 100% sənə acıqlanacaq. Odur ki, nənənin qarşısında günahı yumaq üçün, get gözəl bir, bəli, nənənin könlünü almaq üçün, get gözəl bir mahnı ifa elə, əziz tamaşaçılarımız qısa bir musiqi fasiləsi. Bir gözələ vuruldum, dedim ona dəyim. Bir gözənə vuruldum, dedim ona dəymə, dəymə. Əzmətdən vuruldum, yandı canım ona dəymə. Əzmətdən vuruldum, yandı canım ona dəymə. Dəymə, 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 dedim ona dəymə, dəymə. Dəymə, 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 dedim ona dəymə, dəymə. Başı gördü qaraldım, yandı canım ona dəymə.
nəsə yiyirlər ay bala. Nə olub sizə bu gün ay Elman? Nə yiyirsiniz? Burda bax. Ha? Sözdəm. Sən yumurtayı götürdün bizə verdin. Qoz oradan çıxdı ağacdı quruyu. Ləzəm gəlin belə eləyə də ayazım. Qoz nədir? Burada ağacın dibində küpə var. Qızıl küpəsi. Qızıl küpəsi. Nənənin 90 yaşı var. Deyir, o vaxtı, eşitsiz Elmar. Nənə deyir ki, o vaxt kişi nə? Görmüşsünüz, o həyətin ərazisi tamam başqa. Buranın xüsusi hasarı alıblar. Nənə deyir ki, 90 yaşı var orada. Deyir, o vaxt rəhmətli ilə müharibə vaxtı. Bütün gəlinlik, qızıl olmaqlarım olub nənənimlə. Bir dənə boğça edib küpənin içində qoyub ki, zəfmişik bu ərazidə. Amma sonra da... Buralarda. İşləməyə qız verməyə. Nənə də yadından çıxıb ki, haradır. Hansı ağacın? Odur ki, siz qazıyın, eşən buranı belirin. 100 saat orada küpə çıxacaq. Mənim rəhmətlik, dədəm vəsiyyət eləmişdi. Allah öyle nəzir eləməcək. Demişdi ki, bizdə bir armut ağacı var. Onun dibində küpə var. Rəhmətlikdən sonra hamı töküldü, qoymurdu qazmağa. Hamı töküldü o küpəni qazmağa. O qədər qazdıq, o qədər qazdıq, yerdən su çıxdı. İndi onun günü çıxmasın. Və su qızıldan da qiymətlidir. Əgər zəhmət keç ulduzlardırsa, bu işləmək üçün, mən bilirəm ki, bir, mən bilirəm, bir hilədir. Sən babasan artıq, müdrik insansan. Sən nə vaxtsa məndən bir yalan görmüsən? Acaba? Mənə də vurdum ama, orada qaçın bir saat. Gəlin bir əzlərim. Nahidə, siz qəşən, siz qəşən. Siz yeri belirleyin, ben size keçid alıram bizim annemiz rubrikamıza. Belirlikle de sual cevap. Əziz kənd sakinləri, evgələri, əziz tamaşaçılarımız, sual-cavab rubrikamıza başlayırıq. Suallarımız da o qədər çətin deyil, Şamaxı şəhərinə və kəndinizə aid suallar olacaq. Görək, yaşadığınız bölgəniz haqqında nə qədər məlumatlısınız. Beləliklə, birinci sual. Sizcə, Qız Meydan kəndinin əvvəlki adı necə olub? Variantlar deyəcəm. Qız Darbulağı. Qızıl Qum, İvanovka, yoxsa Astraxanka? Sizcə? Astraxanovka. Astraxanovka, bəli. Alqışlar, Astraxanovka kəndi olub. So, Həştərxana, yəni ki, Həştərxana, Astraxanovka. İndi isə Qız Meydan adlanır. İkinci sualım gəlir, sizcə sizin yaşadığınız bu kəndin, yəni Qız Meydan kəndinin əhalisinin sayı nə qədərdir? Variantlar deyəcəm kömək üçün. 2500, 1058, 1300 ya 1500. Əlini qaldırın, sonra cavab verin. Buyurun. Qız Meydan kəndinin əhalisi 1500 nəfərdir. Yanlışdır. Daha kim? Qız Meydan kəndinin əhalisi 2500. O da yanlışdır. İki variant qaldı. Sizcə? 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 Əl qaldırın. Sizcə? Sizcə əlinizi qaldırın. Buyurun. 1058. Bəli, 1058. Təbrik.
Təbrik edirəm hər birinizi, Nuşucanı istifadə edin. Bizim isə növbəti sualımız gəlir. Sizcə Şamaxı şəhərinin neçə kəndi var? Variantlar deyəcəm, rahat olsun sizə. 32, 58, 64 ya 70? Əlinizi qaldırın, Zəmid Omusa. 70. Xeyr. Bu. Sizcə? 64. Bəli, aferin. Təbrik edirəm, siz bu ailənin nəyi olursunuz? Qonşusu. Görürsünüz, tamaşaçılar, artıq bu əndəvi bizim sual-cavab rubrikamızda nəinki getdiyimiz ailə hədiyələri qazanır, hətta qonşular da hədiyə qazana bilər. Odur ki, hazırlıqlı olun, sabah sizin də rayonda, sizin də şəhərinizdə, sizin də kəndinizdə ola bilərik. Odur ki, yaşadığınız bölgə haqqında məlumatlar toplayın ki, sizin də evinizə, bizim də responslarımıza hədiyələr getsin. Bugünlük sual cavabımız sona çatdı. Mən sizə qaçıram zəhmətkeş ulduzların yanına. Onları bir saniyə gözdən qoy. Və salam. Məhsul əldən gedir. Getdim. Düşmüşəm, bilənim yoxdur. Gedənim gedibdir, gələnim yoxdur. Ay öllem, öllem, yarımı görməsəm. Saralım, sollam, yarımı görməsəm. Ay öllem, öllem, yarımı görməsəm. Saralım, sollam, yarımı görməsəm. Vaxtı, əla, super. Vaxtın, qardaş, bu qaynıyır ki, yaxdı. Halaldır sizə. Gəl çıx, səhərdən əldən əyəqdən getmişik. Yox, Əli Kiram, mən biləm ki, sənə əla evdarlığın var. Bunu sizin evdə qonaq da olanda görmüşəm, maşallah olsun. Yəni, biz xanımlar əyləşmişik, Əli Kiram bizə qulluq eləyib. Həm, təşəkkür edirəm. Yadıma gəlir. Yüksək səviyyədə, doğru. Bir xanım, gəlmişsiniz bizə qonaq. Halal olsun. Necə samavar qaynatdım sizə? Halal olsun. Siz bilirsiniz ki, mən bu samavar... Hələ sənin pişirini xoruyulən dadı, hələ da damağımdadır. Allah sizə kömək olsun. Hələ siz gedəndən hər gün xanım deyir ki, sən pişir yiyək. Ona görə yaman gündüyük. Bir də xahiş edirəm, bizə gəlməyin. Siz gələndən sonra samavar da qaynarım, kürək deyir, yemək də pişirirəm. Bir dənə kürək qalır. Fürsətdə istifadə edib burada sizin gözəl göçü xanınıza da salamlarımı göndərirəm. Var olsun, Allah sizin ailənizi doğru da pis gözdən saxlasın. Yox, hələ ayağıma baxın. Əli Kiramım... Kişilər işləmir. Kişi necə işləməlidir? Hələ buna bax, nə gündəyir? Əli Kiramın, Əli Kiramın... Yəni, efirdə, çəkilişlərdə bu cür zarafatçı olmağına baxmayın. Ailədə tamam başqa bir insandır bu insan. Doğrudan da halal olsun. Siz çox gözəl və nümunəvi bir ailəniz var. Allah pis gözə saxlasın. Allah nəvələrinizi saxlasın. Qardaş, nə deyirəm ki, Əlikrən bilir bunu. Qardaş, sən bilmirsən. Elmar subay qardaş. Subaylıq az qalıb. Bunu gətirmə, əmim deyir. Deyir də, deyir də. Pis olsa özü evlənərdimi? Pis olsaydı öz balasını evləndirərdimi? Deyir də. Elmarı gələn 2018-ci il Elmarın ilidir. İnşallah Elmarı bu Şamaxı da gözəl bir toy eləyəcəyik. İnşallah, inşallah. Elmar, zəhmət olmasa 100 fəsiyyəlon çay olan final pekoyunu qeşəncə dəmləyirsən, bu çaydan içi, yorğunumuz da çıxacaq, soğuk dəməmiz də canımıza çıxacaq. Çünki axşama bilin ki, Şamaxı dəhşət soyuq olur, onu biləsiz. Başladı soyuq. Final çayında bilirsən də, dadından yoxdur. O ki, samavarda.
Sizdin ki çayını kəs, final çayını attın ki, olur qafqara xoruz quyruğu. Bu soyuqda onu içməyən nə olar? Nəinki soyuqda, isti yay günləri final çayını içirsən, ürəyin sərinlənir. Odur ki, geçən bir çay dəmlə. Nəhayət ki, bütün işlərimiz bitdi, vaxt və ya da gəlib çatdı yenə də musiqiyə, musiqi bölümümüzə. Nahidə xanım, sizə dərin təşəkkür bildirəm. Çox sağ olun ki, bizimlə bərabər oldunuz. Çox sağ ol canım, mən də sizi öpürəm. Çox sağ olun ki, mənim yanımda bax bu cür köməkçilərim olub. Çox sağ olun. Elmar, sizə dərin təşəkkür bildirəm, var olasın. Sağ ol, nətər işlədin? Xalqın gözü tərəzidir, qoy bu qiyməti xalq versin. Qız verərlərim mi? Özdə necə? Özdə necə? Sən kim oğlun yedə qız verməsinə? Boylu, buxunlu, yaraşıqlı, işdi, gücdü, hər üstəri pul qazanan. Hə, maşallah. Sənlə artıq da mı qızlarını verəcəklər? İnşallah ki, tezliyinə sənin toyuna gələk. Nəfər işlədim. Xalqın gözü tərəzidir. Qoy bu qiyməti xalq versin. Təşəkkür edirəm sənə. Sağ ol. Var ol. Və Əli Kiram. Bayramov Əli Kiram. Harda var, orada da bayram var. Bəli. Əvvəla mən zəhməti sevən bütün insanlar, onlara arzum odur ki, zəhmətləri həmişə layiqınca yaradan tərəfindən yetirilsin dünyamıza. Və zəhməti sevən ulduzlara ən böyük arzum odur ki, harda olursan ol, özün ol. Demək, bu veriliş bizim üçün təşkil olunub. Tamaşaçılar da bizi görsünlər, bilsinlər ki, biz də zəhmət sevər insanlarıq. O cümlədə onu demək ki, hansımız, hansısa müğənnidir, hansısa musiqisidir, hansısa aktrisadır, hansısa aktyordur. Bu, ondan ileri gəlmir. Əsas odur ki, zəhməti gəlin, zəhmət keç ulduzlarda göstərin. Sizi də bizi sevən insanlar görsün. Bəli, və nəzərinizə çatdırım ki, idarə etdiyiniz avtomobil nəqliyyatının, yəni arxa oturacağında olan o toyuqlar var idi, yumurtalı var. Onlar hamısını yenidən boşaltdım aşağı. Və sizə bizim dəyərli sponsorumuz Çiko günə baxan tumlarından hər birinizə bu gözəl hədiyyə olacaq, hədiyyə çatır. Sizə Nahidə xanım, Əli Kiram, sizə isə ifadan sonra. Mənim təşəkkürlərim var bugün bizimlə bərabər bu çəkilişdə Elmar Qədimovun çox istedatı və çox gözəl gənc olmaqlarına baxmayaraq çox istedatı bir ansambli var. Dən təşəkkürüm sizə. Hər zaman bax bu cür gözəl çəkişlərdə olasınız. Səsiniz hər zaman zirvələrdən gəlsin. Və xüsusi təşəkkürüm olacaq. Bugün çəkilişdə bizi çox hörmətlə, qayğı ilə, diqqətlə qarşıladıqlarına görə Şamaxı rayon icra hakimiyyətinin başçısına, bütün icra hakimiyyətinin işçilərinin və xüsusilə də mədəniyyət şöbəsi işçilərinə dərin təşəkkür bildirirəm. Çox sağ olun, var olun. Sən dünyaya gələn günü günəş qaldı çıxmağa. Cavabını görmə qışın. Axşama gəldi. Sən dünyaya gələn günü günəş utandı çıxmağa. Cavabını görmə qışın. Axşama gəldi baxmağa. Adımı günəşlərə, səsini küləklərə, dəftini çək cəmənə, yazan Allahın ula. Ay, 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 işığında dünya sənin yanaşığında. Hamı işirəm sənə ya.
benim deniz arzuna. Gelsin görüşmemi dile. Sağ ol.